Neçə gündür gedirik, məktəbdən gəlirik, ayağımız dağ-dağ gəlirik. Heç demirlərmi bunlar şeydir? Bizə yazıqlar gəlmirlər ki, bu, bunların ayaqları zadarsdansın. Ay, ağrın alim, demədin mi dədənə deyinən sağa qaramanlıdan əqqəb alsın? Qaramanlıdan əqqəbları həm ucuzdur, həm də keyfiyyətlidir, başına dönüm. Qışda çamırda zar-zor gedirik məktəbə, ayaqlarınız paçıl olur. İstəyirsən qışda zar-zor ged, nə bilim, yağışda, palçıqda zor-zar gəl. Dəxli yoxdur, ayaqların istanası döyük, qəşə ayaqqablardır, qut dədənə deyinən alsın sağa.